salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin xüsusi buraxılışı efirdədir. Prezident İlham Əliyev Türkiyədə rəsmi səfərdədir. Dövlət başçısı Anıt Qəbri və Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib. Ankaradan daha ətraflı səfəri izləyən əməkdaşımız Fikrət Doluxanovun reportajında. Ankara, Esenboğa Havalimanı. Dövlət başçısını və birinci xanım Mehriban Əliyevanı Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Abdülkadir Uraloğlu və digər rəsmi şəxslər qarşılayıblar. Prezident İlham Əliyev Ankarada Türkiyə Respublikasının banisi Mustafa Kemal Atatürk'ün dəfn olunduğu məqbərəni, Anıt Qəbri ziyarət edib. Azərbaycan Prezidenti İlham Əliyev növbədən kənar prezident seçkilərindən sonra ilk rəsmi səfərini Türkiyəyə edir və hazırda dövlət başçısı Ankarada Anıt Qəbri ziyarət edir. Daha sonra Azərbaycan Prezidentinin Türkiyə Prezidenti Recep Tayyip Erdoğanla iki tərəfli formatda, daha sonra isə geniş tərkibdə görüşləri nəzərdə tutulur. Sənədlərin imzalanma mərasimi olacaq. Daha sonra isə mətbuata birgə bəyanatla çıxış etmələri gözlənilir. Sayılı saniyələrdən sonra Azərbaycan Prezidenti İlham Əliyev buranı ziyarət edir. Türk dünyasının böyük oğlu Mustafa Kemal Atatürk'ün əziz xatirəsi yad edilib. Prezident İlham Əliyev Mustafa Kemal Atatürk'ün məzarı önünə əkril qoyub. Dövlət başçısı xatirə kitabına ürək sözlərini yazıb. Prezident İlham Əliyev Ankaradakı Heydər Əliyev Parkında Ulu Öndərin abidəsini də ziyarət edib. Abidəsi önünə gül dəstəsi qoyub. Fikrət Doluxanov, Sərxan Daşdəmirov, İTV Xəbər, Türkiyə, Ankara. Türkiyə Prezidentinin sarayında, külliyədə Prezident İlham Əliyevin rəsmi qarşılanma mərasimi olub. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycanlı həmkarını qarşılayıb. Daha ətraflı Ankaradan əməkdaşımız Fikrət Doluxanov çatdırır. Oh.
Daha soğuklarını da göreceğim. Abi bizim durum çok kötü zaten. Tesis mi bilmiyorum? Yok, daha soğuklarını da göreceğim. Daha yeni geldik, biraz da düşeceğiz. Ankara'da Külliyyə qəsrində Azərbaycan Prezidenti İlham Əliyevin rəsmi qarşılama mərasiminə hazırlıq işləri həyata keçirilir. Gördüyünüz kimi Fəxri Qaraoğlu dəstəsi artıq düzülüb və hazırda məşq həyata keçirilir. Sayılı dəqiqələrdən sonra Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan gördüyünüz bu məkana gələcəklər. Thank you.
başlasın. Görüşünüz hazırdır Eksilans. Prezident İlham Əliyevin və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın təkbətək görüşü keçirilib. Daha sonra Azərbaycan və Türkiyə dövlət başçılarının iştirakı ilə geniş tərkibdə görüş baş tutub. Bir neçə dəqiqədən sonra Prezident İlham Əliyevlə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın iştirakı ilə sənədlərin imzalanması mərasimi baş tutacaq. Daha sonra isə liderlər mətbuatda bəyanatlarla çıxış edəcəklər. İndi biz Ankara'ya bağlanırıq və ətraflı məlumatı əməkdaşımız Fikrət Doluxanovdan eşidəcəyik. Hər vaxtınız xeyir, Fikrət, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir, günün sizi və tamaşaçıları Ankara'dan, Külliyyə Sarayından salamlayırıq. Qeyd etdiyiniz kimi sayılı dəqiqələrdən sonra geniş tərkibdə olan görüş artıq bitəcək və sənədlərin imzalanması mərasimi baş tutacaq. Ondan sonra iki ölkə lideri, Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan mətbuata birgə bəyanatla çıxış edəcəklər və biz də elə hazırda Külliyyədə mətbuat konferansı keçiriləcək məkandayıq. Gördüyünüz kimi burada artıq müəyyən sayda heyət var, media mənsubları artıq kameralarını quraşdırırlar, mikrofonlarını sazlayırlar və demək olar ki, hər şey mətbuat konferansının keçiriləcəyi ana hazırdır. Efirdə artıq bizim bugün hazırladığımız reportajlar təqdim olmuşdu, amma mən qısaca xatırlatma etmək istərdim ki, Azərbaycan
Prezidenti İlham Əliyevin bu ilk rəsmi səfəridir növbədən kənar prezident seçkilərindən sonra və nəinki növbədən kənar prezident seçkilərindən sonra bu ilk rəsmi səfəridir və bu rəsmi səfərin məhz Türkiyəyə baş tutması təbii ki, çox simvolik bir halda Azərbaycanla Türkiyə arasında son illər ərzində münasibətlər çox böyük sürətlə inkişaf etməkdədir və görünür ki, hələ inkişaf perspektivləri də var və bu münasibətlər inkişaf etməyə doğru davam edəcək. Elə məhz bununla bağlı da bugün bir sıra sənədlərin imzalanması nəzərdə tutulur. Mən qeyd etmək istərdim ki, səhər saatlarında Azərbaycan Prezidenti İlham Əliyev əvvəl Anıtkabiri ziyarət etdi, orada xatirə dəftərində öz qeydlərini qoydu. Daha sonra artıq rəsmi qarşılanma mərasimi baş tutdu. Orada Fəxri Qaraoğlu dəstəsi Azərbaycan prezidentini qarşıladı və Rəcəb Tayyib Ərdoğan rəsmi qarşılanma mərasimini həyata keçirdi. Bundan sonra artıq iki ölkə lideri təkbətək formatda görüş həyata keçirdilər və elə bu saniyələrdə biz görürük ki, zala artıq nümayəndə heyətləri daxil olur. Biz nazirləri görə bilirik, həm türkəli, həm azərbaycanlı nazirlər zala daxil olub, öz yerlərini tuturlar və çox güman ki, artıq sayılı saniyələrdən sonra Türkiyə prezidenti və Azərbaycan prezidenti də zala daxil olacaqlar. Gördüyünüz kimi, demək olar ki, hər şey hazırdır, nümayəndə heyətləri öz yerlərini tutur. Biz gün ərzində ümumiyyətlə Azərbaycan və Türkiyəli nazirlər arasında çox səmimi ünsiyyətlərin baş tutmasını gördük. Həmçinin rəsmi qarşılanma mərasimi zamanı Fəxri Qaraoğlu dəstəsi düzüləndə iki ölkə lideri nazirlərlə görüşdüyü anda həmin səmimiyyətin şahidi olmuşduq. Hələ indi də görürük ki, çox səmimi, çox müsbət havada davam eləyir görüş. Və çox maraqlı açıqlamalar gözlənilir. Əslində, Azərbaycan-Türkiyə münasibətləri ilə bağlı bir çoxumuz düşünürük ki, artıq deyilə biləcək hər şey deyilib. Çünki münasibətlər o dərəcədə yüksək səviyyədədir ki, biz daim iki qardaş ölkə, iki dost ölkə ifadələri istifadə edirik. Amma bu ifadələrin arxasında nəyin durduğunu tam olaraq bəziləri bəlkə də anlamır, amma bu həqiqətən çox yüksək səviyyədə olan həm iqtisadi, həm siyasi, həm hərbi sahədə olan münasibətlərdir. Eyni zamanda sosial, humanitar sahədə də olan münasibətlərdir. Elə məhz bugün Azərbaycan Prezidenti İlham Əliyev Heydər Əliyev Parkını ziyarət edəndə biz bunun şahidi olduq. Parkın özü çox möhtəşəm formada inşa olunub və Türkiyə dövlətinin, Türkiyənin Azərbaycana və Azərbaycanın siyasi irsinə olan diqqətin bir nümunəsidir. Biz hazırda azərbaycanlı nazirlərin yerlərini tutduğunu görürük. Azərbaycan Müdafiə Naziri, Təhsil Naziri, Elm və Təhsil Nazirini bir qədər öncə görə bildik və eyni zamanda türkəli həmkarlarla söhbətlər gedir. Çox güman ki, geniş tərkibdə olan görüşdən sonra cari məsələlər müzakirə olunur. Biz əminik ki, bir sıra məsələlər bir sıra sahələr üzrə hansısa yeniliklər mövcuddur. Çünki burada iştirak edən heyət kifayət qədər genişdir və demək olar ki, Azərbaycanın həm siyasi, həm sosial, iqtisadi həyatının bütün aspektlərini əhatə edir. Biz həm Xarici İşlər Naziri, həm Müdafiə Naziri, həm Təhsil Naziri, İqtisadiyyat Naziri, eyni zamanda Prezidentin köməkçilərini də burada gördük. Bu da onun göstəricisidir ki, bütün sahələr üzrə münasibətlər davam edir və nəinki davam edir, inkişaf etməkdədir. Bizim səhnədə gördüyümüz Azərbaycan və Türkiyə bayraqları sol tərəfdə kürsülərdən arxada həqiqətən qürur hissi doğurur. Çünki Azərbaycan və Türkiyə bayraqlarını biz son illər ərzində daim yanaşı görməyə öyrəşmişik və Azərbaycanın zəfər tarixi də 2020-ci ildə başdan 44 günlük müharibə də ondan sonra baş verən proseslərdə də Türkiyə həmişə Azərbaycana dəstəkçi olub və biz bir çox hallarda görə bilirik ki, həm azərbaycanlı hərbçilər, həm ümumiyyətlə cəmiyyət üzvləri, fəallar, siyasətçilər daim Türkiyə bayrağına çox böyük hörmətlə yanaşır. Eyni zamanda Türkiyə tərəfindən də biz Azərbaycan bayrağına eyni diqqəti və hörməti görə bilirik. Elə bu yaxınlarda yadınızda dursa,
güneş yarışmasında Türkiyəli güreşçi Azərbaycanlı rəqibinə qalib gəldiyindən sonra onun formasındakı o trikodakı bayrağı əlindən tutub öpmüşdü və bir çoxları bu hala çox böyük diqqət getirdi. Həqiqətən çox hissiyatlı, çox maraqlı bir məqam idi və Türkiyədə Azərbaycan bayrağına bu cür yanaşmanın olması həqiqətən iki ölkə və iki xalq arasında münasibətlərin nə dərəcədə dərin olduğunu göstərir. Çünki siyasi müstəvidə olan münasibətlər bəzi ölkələr arasında, söhbət Azərbaycanın Türkiyədə getmir, bəzi ölkələr arasında olan siyasi münasibətlər heç də həmişə xalq və millətlər səviyyəsində olan bağlılıqda əks olunmur. Çünki bu sırf hansısa siyasi maraqların əks elətdirməsi formasında baş verir. Amma Azərbaycanla Türkiyə arasında olan münasibətlər o xarakterli deyil və Azərbaycanla Türkiyə arasında münasibətlər həm siyasi müstəvidə, həm də ki, iki millətlər, iki xalq arasında olan münasibətdə əksini tapa bilir. Ona görə əslində burada baş tutan proseslər, burada baş verən müzakirələr və sənədlərin imzalanması, daha sonra iki ölkə liderinin mətbuat qarşısında birgə bəyanatda çıxış etməsi tam olaraq demək olar ki, bütün bunlar milli və xalq iradəsinin artıq indi elan olundu ki, iki ölkə lideri zala daxil olacaqlar. Gördüyünüz kimi nazirlər öz yerlərini tutdu. Biz çəkilişi davam edirik və artıq saniyələrdən sonra iki ölkə lideri zala daxil olacaq və mətbuat konfransı artıq başlanmış elan olacaq. Protokol səviyyəsində hər şey çox yüksək səviyyədə təşkil olunub və hər şey demək olar ki, saat kimi işləyir. Bütün hazırlıqlar ən yüksək səviyyədədir və biz də burada müəyyən mərhələlərdə iştirak etmişdik. Həm çəkiliş əsnasında, həm çəkiliş öncəsi və çəkilişdən sonra da iştirak edəcək və biz bunun canlı şahidləri ola bilirik. Bu, həmçinin iki ölkə arasında nə dərəcədə dəqiqliklə hər şeyin tənzimlənməsi və tarazlanmasının göstəricisidir. Biz gördük ki, artıq nazirlər öz yerlərini tutub və çox güman ki, bir neçə saniyədən sonra artıq mətbuat konfransı başlanmış olunacaq. Artıq zalda demək olar ki, tam sakitliyidir. Ona görə biz də təbii ki, şərhimizi daha sakit səslə aparmaq məcburiyyətindəyik ki, həm gedən müzakirələrə, həm də ki, digər həmkarlarımızın çəkilişinə mane olmayaq. Mən ümidvaram ki, siz bizim səsimizi eşidə bilirsiniz hazırda canlı yayında. Və mətbuat konfransı başlayan kimi biz artıq təbii ki, şərhimizi dayandıracaq. Hələ ki, biz iki ölkə liderinin zala gəlməsini gözləyirik. Mən bir daha vurğulamaq istəyirəm ki, bu artıq iki ölkə arasında bir ənənəyə çevrilib. Azərbaycan prezidenti İlham Əliyev növbədən kənar prezident seçkiləri keçirilərindən sonra çox qısa bir müddətdə ilk rəsmi səfərini məhz Türkiyəyə həyata keçirdi və çox geniş formada olan bir səfərdir. Səfər əsnasında həm ziyarətlər baş tutdu, həm də ki, böyük bir sənədli paketinin imzalanması gözlənilir. Və bu ənənə təbii ki, artıq biz bir neçə dəfə vurğuladıq ki, iki ölkə arasında münasibətlərin nə dərəcədə dərin olmasını göstəricisidir. Biz bir neçə gün bundan öncə Münxen Təhlükəsizlik Konferansında iştirak etmişdik. Azərbaycan prezidenti orada bir sıra işgüzar görüşlər keçirdi və bu görüşlər əsnasında biz fikir verdik ki, Avropada Azərbaycana qarşı olan münasibət çox ciddi şəkildə dəyişməkdədir və baxmayaraq ki, ənənəvi olaraq müəyyən dairələr Avropada müəyyən dairələr Azərbaycanda keçirilən salon təşriflərini arz edir. Bəli, artıq İki ölkə lideri zala daxil olur. Biz isə şərhimizi davam edirik. Sayın Cumhurbaşkanları, kıymetli misafirler, Türkiye Cumhuriyeti ile Azerbaycan Cumhuriyeti arasında müzakere edilen anlaşmaların imza törenine başlıyoruz. Birinci anlaşma,
Türkiye Cumhuriyeti Yüksek Öğretim Kurulu ile Azerbaycan Cumhuriyeti Bilim ve Eğitim Bakanlığı arasında Türkiye-Azerbaycan Üniversitesi'nin kurulmasına dair mutabakat zaptı. İmzacılar, Türkiye Cumhuriyeti adına Yüksek Öğretim Kurulu Başkanı Erol Özvar, Azerbaycan Cumhuriyeti adına Azerbaycan Cumhuriyeti Bilim ve Eğitim Bakanı Emin Emrullayev. Türkiye Cumhuriyeti Hükümeti ile Azerbaycan Cumhuriyeti Hükümeti arasında veterinerlik alanında işbirliği anlaşması. Türkiye Cumhuriyeti adına Tarım ve Orman Bakanı İbrahim Yumaklı. Azerbaycan Cumhuriyeti adına Dışişleri Bakanı Ceyhun Bayramov. Türkiye Cumhuriyeti Hükümeti ile Azerbaycan Cumhuriyeti Hükümeti arasında gelir üzerinden alınan vergilerde çifte vergilendirmeyi önleme ve vergi kaçakçılığı ile vergiden kaçınmaya engel olma anlaşması. Türkiye Cumhuriyeti adına Hazine ve Maliye Bakanı Mehmet Şimşek, Azerbaycan Cumhuriyeti adına Ekonomi Bakanı Mikhail Cabbarov. Anlaşmaların imza töreni sona ermiştir. Ortak basın açıklaması için sözü Sayın Cumhurbaşkanlarına bırakıyorum. Arz ederim. Sayın Cumhurbaşkanı, aziz kardeşim, saygıdeğer bakanlar, değerli basın mensupları, sizleri en kalbi duygularımla, hürmetle, muhabbetle selamlıyorum. Aziz kardeşim İlham Aliyev'i halkının yüksek teveccühüyle 5. defa Can Azerbaycan'ın Cumhurbaşkanı seçilmesi vesilesiyle bir kez daha tebrik ediyorum. İlham kardeşimin Cumhurbaşkanı seçilmesinin hemen ardından ilk resmi yurt dışı ziyaretini Türkiye'ye yapmasından büyük bir bahtiyarlık duyuyorum. Bildiğiniz üzere 7 Şubat'ta gerçekleştirilen Cumhurbaşkanlığı seçimleri ilk defa Azerbaycan'ın egemen topraklarının tümünde düzenlenmiş olması nedeniyle tarihi bir öneme sahiptir. Seçim sonuçlarının Türkiye-Azerbaycan münasebetleri ve kardeş Azerbaycan halkı için hayırlara vesile olmasını diliyorum. Azerbaycan seçim sürecinde maalesef bazı haksız uygulamalara maruz kaldı. Avrupa Konseyi Parlamenter Meclisi'nde Azerbaycan heyetinin bu sene düzenlenecek toplantılara katılımının engellenmesi yönünde alınan karar karşısında tepkimizi güçlü şekilde gösterdik. Bu meclisin çatışma değil, parlamenter demokrasiyi güçlendirecek bir diyalog platformu olması gerektiğini vurgulamaya
devam edeceğiz. Alınan karar geçersiz kılınana kadar Azerbaycan'a desteğimizi ve bu doğrultudaki girişimlerimizi sürdüreceğiz. Değerli basın mensupları, aziz kardeşimle gerçekleştirdiğimiz görüşmelerde ikili ilişkilerimizin tüm yönlerini gözden geçirdik. Bölgesel ve uluslararası konuları değerlendirdik. Azerbaycanlı işbirliğimizin umum milli lider merhum Haydar Aliyev'in işaret ettiği tek millet, iki devlet temelinde ilerlediğini görüyoruz. Toplam ticaret hacmimiz geçtiğimiz sene ilk defa 7,5 milyar dolar seviyesini yakaladı. 15 milyar dolarlık hedefimize ulaşmak için gayretlerimizi artırma kararlılığındayız. Kritik meydan okumaların yaşandığı bir dönemde ülkelerimizin ulaştırma ve enerji alanlarındaki potansiyelini geliştirmemiz gerektiği aşikardır. Bakü-Tiflis-Kars demiryolu hattı esasen bunun en somut örnekleri arasında yer alıyor. Bu hattan en yüksek verimi alabilmemiz için yenileme çalışmalarının ivedilikle tamamlanması lazım. Eylül ayında Türk Kapısı Nahçıvan'ı ziyaretim sırasında Sayın Aliyev ile birlikte Kars-Nahçıvan demiryolu projesine ilişkin niyet protokolünü bu anlayışla imzaladık. TANAP'ın kapasitesinin artırılması ve Hazar doğalgazının Türkiye'ye ve Avrupa'ya aktarılması bu kulvardaki önceliklerimiz arasındadır. Nahçıvan ziyaretim sırasında temelini attığımız Iğdır-Nahçıvan doğalgaz boru hattı projesiyle enerji işbirliğimize yeni bir boyut kazandırdığımızı da hatırlatmak isterim. Kıymetli basın mensupları, görüşmelerimiz sırasında Güney Kafkasya'nın barış ve istikrarına dair atılan adımları da ele aldık. Azerbaycan ile Ermenistan arasında kalıcı barış anlaşmasının imzalanmasının bölgemiz ve dünyada barış, huzur ve istikrar için yeni bir umut kaynağı olacağı şüphesizdir. Bu süreçte Azerbaycan'la birlikte omuz omuza hareket ediyoruz. Karabağ'da işgalin sona ermesiyle birlikte bölgemizde kalıcı barış için tarihi bir fırsat penceresi açıldı. Bu fırsat penceresinin kapanmaması çok önemlidir. Ermenistan'ın uzun vadeli düşünerek stratejik bir perspektifle bu süreci değerlendirmesi gerektiğine inanıyorum. Üçüncü tarafları da süreci zehirlemek yerine yapıcı katkıda bulunmaya davet ediyoruz. Bu vesileyle geçtiğimiz günlerde iki ülke sınırında meydana gelen eylemlerin tekrar yaşanmamasını ümit ettiğimizi de belirtmek istiyorum. Yaralanan Azerbaycan ordusu mensubu kardeşimize acil şifalar diliyorum. Görüşmelerimizde İsrail'in Gazze'de bütün insanlık değerlerini ve uluslararası hukuku ayaklar altına alan katliamlarını ve bölgemizi ilgilendiren diğer ihtilafları da değerlendirdik. Aile Meclisimiz, Türk Devletleri Teşkilatı'ndaki birliğimizin daha da kurumsallaşması ve güçlenmesi için çalışmaya devam ediyoruz. Teşkilatımızın olağanüstü zirvesinin Türk dünyasının kültür başkentlerinden Şuşa'da Temmuz ayında düzenlenecek olmasından özellikle memnuniyet duyduğumu belirtmek istiyorum. Önümüzdeki süreçte Can Azerbaycan'la kardeşlik hukukumuz ve Şuşa beyannamesinde ortaya koyduğumuz ruhla yol yürümeyi sürdüreceğiz. Aziz kardeşimin şahsında tüm Azerbaycan halkına 6 Şubat depremlerinde milletimizle sergiledikleri dayanışma için teşekkür ediyorum. Diğer yardımlarının yanı sıra Azerbaycan Kahramanmaraş'ta 320 dönümlük arazide 1000 konut
ve 799 iş yeri inşa etmektedir. Önceki hafta Maraş'a yaptığımız ziyarette Azerbaycan bulvarında yürütülen çalışmalar hakkında bilgi aldık. Sözlerime son verirken değerli kardeşim Aliyev'e ziyaretleri için bir kez daha teşekkür ediyorum. Rabbim muhabbetimizi, kardeşliğimizi daim eylesin diyorum. Aziz kardeşim, Sayın Cumhurbaşkanı, hürmetli hanımlar ve cənablar, ilk növbədə mənə göstərilən misafirpərvərliyə görə və dəvətə görə əziz qardaşım sizə minnətdaram. Qeyd etdiyiniz kimi Cumhurbaşkanı seçimlərdən sonra mənim ilk rəsmi ziyarətim qardaş ölkəyədir. Bu təbiidir, bu doğaldır. Bu bir gələnəkdir və biz bütün əcdadlarımızdan qalan gələnəklərə sadiqik. Və bugün Türkiyə-Azərbaycan birliyi təkcə bölgə üçün deyil, Avrasiya qitəsi üçün önəmli faktora çevrilib. Hər zaman Türkiyədə olarkən, Türkiyədə gedən geniş çaplı gəlişmə sürəcini izləyirəm. Buna çox sevinirəm və bir daha görürəm ki, əziz qardaşımın səyləri nəticəsində qardaş ölkə yeni zirvələri fəth edir. Türkiyə bugün dünya çapında söz sahibidir. Təkcə bölgəmizdə deyil, dünya çapında Türkiyənin mövqeyindən bir çox məsələlər asılıdır. Və Türkiyə bölgəmizdə barışın, istiqrarın, sülhün və iş birliyinin qarantörüdür. Türkiyənin güclü sənaye potensialı, güclü iqtisadiyyatı, o cümlədən hərbi gücü hər bir Türk dünyasına mənsub olan insanı sevindirir və təbii ki, Azərbaycan sizin uğurlarınıza öz uğurları kimi sevinir. 2020-ci ilin Kasım ayında 2-ci Qarabağ savaşı başa çatanda Azərbaycan ərazi bütövlüyünün böyük hissəsini işğaldan azad etmişdir və bütün 44 gün ərzində Türkiyə bizim yanımızda idi. Savaşın ilk saatlarında əziz qardaşımın çox net və açıq açıqlamaları bir çoxları üçün ciddi mesaj idi və bir çoxlarını bu işə müdaxilə etməsindən kənarda saxladı. Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır. Bu siyasi və mənəvi dəstək bizə yetərli oldu və 30 il ərzində barışçı yollarla çözə bilmədiyimiz tarixi məsələmizi biz savaş meydanında cəmi 44 gün ərzində çözdük. Azərbaycan xalqı bu qardaşlıq dəstəyini heç vaxt unutmayacaq. Və bugün söhbət əsnasında mən demişdim ki, ondan əvvəl də Türkiyə-Azərbaycan ilişkiləri, qardaşlıq ilişkiləri idi. Ancaq 2-ci Qarabağ savaşından sonra bizə göstərilən dəstək bu ilişkiləri yeni yüksək zirvəyə qaldırdı. Və bugün müttəfiqlik bəyannaməsini əsas götürərək biz bütün məsələlərdə bir yerdəyik, bir nöqtəyə vururuq. Biz öz gücümüzə güc qatırıq və təbii ki, Türk dünyasının birləşməsi, ortaq köklərə sahib olan xalqların bir arada olması hər bir Türk dövlətləri təşkilatının üzvünü gücləndirəcək. Və bugün bu məsələ ilə bağlı da geniş müzakirə aparılmışdır. Şuşada keçiriləcək qeyri-rəsmi Türk dövlətləri təşkilatının qeyri-rəsmi zirvə görüşü Sayın Cumhurbaşkanı qeyd etdiyi kimi bu ilin Temmuz ayında keçiriləcəkdir. Eyni zamanda bu görüşdə gözləmçi statusunda olan Güney Kıbrıs Türk Cumhuriyyətinin Cumhurbaşkanı da mənim dəvətimlə iştirak edəcək
Və bu bizim ümumi işimizə, dayanışma işimizə, Türk xalqlarının birliği işinə növbəti güclü təkan verəcək. Sayın Cumhurbaşkanı söylədi ki, bizim birgə həyata keçirdiyimiz projeler kifayət qədər çoxdur. Ulaşdırma, enerji projeleri, onlar bizim sınırlarımızdan kənarda artıq önəmli rol oynayır. Enerji güvənliyi, ulaşdırma güvənliyi, bütün bunlar bugün dünya gündəliyinin ön sıralarında olan konulardır. Və ticaret dövriyəmizin sürətlə artması, təbii ki, və rekord həttə çatması əlbəttə ki, bizi çox sevindirir. 7-5 milyard dolar, bəlkə də 5-6 il biz heç, bizim heç yuxumuza gələ bilməzdik ki, ticaret dövrəsi bu dərəcədə artacaq. Ancaq bu reallıqdır. Vaxtı ilə biz müştərək hədəflər qoyduq və indi bu hədəflərə doğru gedirik. Keçən sənə Azərbaycandan Türkiyə 9 milyard metreküp doğal qaz ixrac edilmişdir. Əldə edilmiş razılaşmalar əsasında qazın həcminin artırılması nəzərdə tutulur. O cümlədən Türkiyə üzərindən Avropa qitəsinə gedən doğal qaz bir çox Avropa ölkələri üçün önəmli enerji güvənliyi məsələsidir. Ulaşdırmayla da eyni mənzərənin şahidiyik. Bakı-Tbilisi-Qars dəmir yolu öz kapasitesini genişləndirərək 1 milyon tondan 5 milyon tona qədər çatacaq kapasitə bu ilin ortalarında tam istismara verilməlidir. İşbirliyimizin önəmli istiqaməti hərbi sahədə işbirliyidir. Bizim ordularımız bir yumruq anlamına gəlib, hər sənə ən azı 10 hərbi tədbiqat həm Türkiyədə, həm Azərbaycanda keçirilir və beləliklə bizim hərbi gücümüz daha da artır. İkinci Qarabağ savaşı və ondan sonra düz 5 ay əvvəl keçirdiyimiz antiterror əməliyyatı bir də onu göstərdi ki, Türkiyənin ordu modeli Azərbaycanda artıq tam oturuşub. Və Qarabağda keçirilmiş antiterror əməliyyatı ölkəmizin egemenliyini tam təsdiqləmişdir. Artıq bölücü qüvvələrə, separatist qüvvələrinə Azərbaycan ərazisində yer yoxdur və bundan sonra heç vaxt olmayacaq. Bugün təbii ki, savunma sənayesi sahəsində yeni imkanlar açılıb. Bu barədə də geniş müzakirələr aparıldı. Ortak üretimlə əlaqədar konkret planlarımız var. Yəqin ki, bu planlar gerçəkləşdikdə insanlar da, kamuoyu da bundan xəbərdar olacaqdır. Və eğitimlə bağlı önəmli anlaşma bugün imzalanmışdır. Bu, gələcəyə yönəlmiş təşəbbüsdür. Çünki bizim gənc nəslimiz həm Türkiyədə, həm Azərbaycanda qardaşlıq, müttəfiqlik, ortaq dəyərlər, prinsipləri əsasında tərbiyə almalıdır. Bizim milli mənəvi dəyərlərimizə sadiq olmalıdır. Yad təsirdən uzaq olmalıdır. Bilikli, savadlı, vətənpərvər insanlar olmalıdır. Və bugün Türkiyə-Azərbaycan Universitetinin yaradılması sadəcə olaraq eğitim məsələsi deyil. Bu, bizim birliyimizin növbəti simboludur. Və əminəm ki, yaxın gələcəkdə bu universitet nəinki Azərbaycanda, bölgədə ən aparıcı ali məktəblərindən birinə çevriləcəkdir. Bir daha, əziz qardaşım, göstərdiyiniz qonaqpərvərliyə görə sizə təşəkkürünü bildirmək istəyirəm və fürsətdən istifadə edərək sizi yenidən Azərbaycana dəvət etmək istəyirəm. Sağ olun.
Hörmətli tamaşaçılar, siz Prezident İlham Əliyev ilə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan iştirakı ilə sənədlərin imzalanması və iki ölkə liderinin mətbuata bəyanatlarla çıxışını izlədiniz. İTV Xəbər davam edir. Türkiyə müdafiə sənayesi lazer silahlarını uğurla inkişaf etdirməyə davam edir. Roketsan şirkətinin istehsal etdiyi yönləndirilmiş enerji silah sistemi Alka rəqəmsal dövrə uyğun məhsul nümunəsidir. Bunu Roketsanın nümayəndəsi Seyid Tunç bildirib. Qeyd edək ki, Alka elektromaqnit və lazer texnologiyalarından istifadə edən hibrid hava hücumundan müdafiə sistemidir. Həmin innovativ silah sistemi düzgün süni intellekt arxitekturası ilə hazırlanıb. Hava hücumundan müdafiə bölmələrinin şəxsi heyəti ilə məşğələlər keçirilir. Həyəcan siqnalı ilə qaldırılan H-300 favorit zenit raket komplekslərinin divizyonlarının döyüş heyətləri, texnikanın döyüşə hazır vəziyyətə gətirilməsi, obyektlərin hava hücumundan mühafizəsi, şərti düşmənin raket zərbələrinin dəf Millət vəkili Fazil Mustafaya qarşı sui-qəst cəhdi etməkdə şübhəli bilinən şəxslərin cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən iclasda hadisəni törətməkdə şübhəli bilinən şəxslər ifadə veriblər. Növbəti məhkəmə iclası martın 1-nə təyin olunub. Qeyd edək ki, faktla bağlı Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Ötən il Azərbaycanda 63 bələdiyyə sədri inzibati məsuliyyətə cəlb olunub. Bu barədə Milli Məclisin Regional Məsələlər Komitəsinin iclasında müzakirəyə çıxarılan bələdiyyələrin fəaliyyətinə inzibati nəzarəti həyata keçirən orqanın illik məruzəsində məlumat verilib. Sənəddə qeyd edilib ki, bələdiyyələrin 76 vəzifəli şəxsi barəsində inzibati xəta haqqında protokol tərtib edilərək məhkəmələrə göndərilib. Həmin protokollar üzrə 63 bələdiyyə sədri inzibati məsuliyyətə cəlb edilib, 13 inzibati xəta protokolu isə hazırda məhkəmələrin icraatındadır. İnzibati nəzarət icraatı zamanı aparılan araşdırmalar nəticəsində 30 halda ciddi qanun pozuntuları aşkar edilərək toplanmış sənədlər hüquqi qiymət verilməsi üçün aidiyyəti üzrə istintaq orqanlarına göndərilmişdir. Həmin materiallardan artıq 15-i üzrə cinayət işi başlanmışdır. Torpaq sahələrinin qanunsuz ayrılması barədə bələdiyyə aktlarının ləğv edilməsi nəticəsində 14.000 hektardan çox torpaq sahəsinin, onlardan 8.405 hektarı örüş sahəsi olmaqla bələdiyyə mülkiyyətinə və ya sahibliyinə qaytarılması təmin edilmişdir. Xəbər buraxılışımız davam edir. Lənkəranda az yaşlının qızılcadan öldüyü bildirilir. Uşağın atasının sözlərinə görə 2-3 gün bundan əvvəl qızının yüksək hərarəti olub və bədənində qırmızı səpkilər əmələ gəlib. Az yaşlı rayon mərkəzi xəstəxanasına aparılıb və müayinə olunub. Onda qızılca əlamətlərinin olduğu bildirilib və dərman yazılıb. Həkim nəzərində Şəkidə 8 avtomobilin iştirakı ilə zəncirvari qəza olub, hadisə Şəki Qaxızaqatal avtomobil yolunun Kiş çayı üzərindəki körpüdə baş verib. Qəza nəticəsində xəsarət alan olmasa da, avtomobillərdən 4-ünə ciddi ziyan dəyib. İlkin ehtimala görə hadisəyə səbəb uzunluğu 420 metr olan körpünün buz bağlaması olub. Faktla bağlı araşdırma aparılır. Astarada 60 yaşlı qadına ağır tonajlı yük avtomobili vurub. Hadisə səhər saatlarında Köhnə Ələt Astara magistralının Ərçivan qəsəbəsi ərazisindən keçən hissəsində qeydə alınıb. Sürücü yük avtomobili ilə yanacaq doldurma məntəqəsindən çıxan zaman piyada Ərçivan qəsəbə sakini Xatun Hüseynovanı vurub. O aldığı xəsarətlərdən dünyasını dəyişib, faktla bağlı araşdırma aparılır.
İllər öncə süni intellektin nələri edə biləcəyini bizə desəydilər, bəlkə də çoxlarımız inanmazdıq. Amma bugünümüzdə süni intellekt nələrə qadir deyil ki? Sıradakı sujetdə ağıllı sistemin gömrük buraxılış məntəqələrində vaxt itkisinin qarşısını necə aldığından, xərcləri azaltdığından və tıxacların yaranmasının qarşısının alınmasından danışacaq. Əməkdaşımız Rasim İslamov şimal-qərb bölgəsində yerləşən Mazımqara gömrük sərhəd buraxılış məntəqəsində idxal İxrac proseslərini izləyib, yeniliklərin tətbiqi ilə tanış olub. Bu gömrük sərhəd buraxılış məntəqəsi idxal-ixrac əməliyyatlarında xüsusi əhəmiyyətə malikdir. Adətən fəsillərlə əlaqədar burada sıxlıqlar müşahidə olunur. Lakin həyata keçirilən son layihələr nəticəsində bu problem də aradan qalxmaq üzrədir. Söhbət ötən ay Mazımqara gömrük sərhəd buraxılış məntəqəsində tətbiq edilən süni intellekt əsaslı avtomatlaşdırılmış risk analizi sistemi Arasdan gedir. Aras məlumatları öncədən emalı hesabına, malların və nəqliyyat vasitələrinin gömrük sərhədindən sürətli keçidinə, çevik gömrük rəsmiləşdirilməsinə şərait yaradan, biznes subyektlərinin əməliyyat xərclərinin azaldan süni intellekt əsaslı avtomatlaşdırılmış risk analiz sistemidir. Sistem hesabına gömrük buraxılış məntəqəsində vaxt itkisinin qarşısı alınır, xərclər azalır, tıxacların yaranması aradan qalxır. Gün ərzində ölkəmizə 180-250-yə yaxın yük avtomobil idxal olunursa, 150-200 arası ixrac həyata keçirilir. Yeri gəlmişkən, ötən ilin eyni dövrü ilə müqayisədə bu il yük daşımaların sayı 2,5 dəfə artıb. Balkan Gömrük İdarəsi Mazımqara Postu öz fəaliyyəti əsasən idxal-ixrac tranzit yük avtomaşınlarından ibarətdir. Bu pandemiya ilə əlaqədar olaraq minik avtonəqliyyatları müvəqqəti olaraq giriş-çıxışı məhdudlaşdırılmışdır. Ancaq turistlərin çıxışına heç bir məhdudiyyət yoxdur. Əsasən idxal, tranzit, yük avtomaşınları, onlar gələrkən onlara gömrük nəzarəti fəaliyyəti bizim keçid məntəqəsində keçirilir. Müasir avadanlıqlarla təchiz olunmuşdur. Gömrük buraxılış məntəqəsinə daxil olan nəqliyyat vasitələrinə əməkdaşlar baxış keçirir və sonra işə kinoloqlar cəlb edilir. 2016-cı ildən gömrük orqanlarında fəaliyyət göstərirəm kinoloq olaraq. Xidməti itim Liyama ləqəbli itlə narkotik vasitələr, psixotrop maddələr, tütün məmulatları ondan dəfələrlə bunları aşkar etmişik. Gömrük postu ərazisində bir neçə post patrol xidmət nəqliyyat vasitəsi də fəaliyyət göstərir. Deməli, idxal zamanı tırlar buradan keçib ölkəyə daxil olarkən, həmin bu post xidmət avtomobilləri də onların yolda hər hansı bir qəza baş verərsə ya digər problem yaşanarsa, onlar həmən GPS vasitəsilə nəqliyyat vasitəsindən yaxınlaşır və onların problemlərini tənzimləməyə çalışır. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Balakən. İnsanların sağlamlığı və ətraf mühitin mühafizəsi baxımından böyük əhəmiyyətə malik velosiped yolları. Bir neçə aydır Bakıda salınan velosiped yolları rahatlıqdan çox narahatlığa səbəb olub. Çoxlarını düşündürən sual isə budur. Velosiped yolları bizi doğru ünvana çatdıra bilirmi? Əməkdaşımız Rəqsanə Qasımzadə araşdırıb. Paytaxtın küçə və prospektlərində salınan velosiped yollarını yəqin ki, artıq hər birimiz görmüşük. Yaşıl rəngli işarələnmiş bu zolaqlar velosiped və skuter kimi nəqliyyat vasitələrindən istifadə edənlərin əslində rahatlığını eyni zamanda maneəsiz hərəkətli təmin etməlidir. Amma bizim bir sualımız da var ki, görəsən şəhərin ayrı-ayrı küçələrində gördüyümüz bu yollar hardasa birləşirmi, yoxsa qırılma nöqtəsi də var? Biz bu sualın cavabını bugün velosipedçi Kamran Kazimi ilə birgə axtaracaq. Hər vaxtınız xeyir. Görəsən bu yollar birləşir, yoxsa qırılma nöqtəsi var? Qırılma nöqtəsi bir buradadır. Buradan başlayır yəni. Yəni bu başlanğıc nöqtəsidir. Başlanğıc nöqtəsidir və bitir İstiqlaliyyət küçəsində, İçəri şəhər metrosunun yanında. Başlanğıc nöqtəmiz Azadlıq prospektidir ki, Kamran kamerayla hərəkət edərək bu sualın cavabını tapacaq. Kamran, getdik, hazırıq. Getdik. Thank you.
daha salam. Hoş gördük. Necədir? Qırılmalar oldu yoxsa rahat hərəkət elədiniz? Bəzi yerlərdə qırılmalar var idi. Mən orada əvvəldə izah elədim ki, deməli Azadlıq prospektindən başlayaraq qırılmadan gəlmək olur bura, amma yox. Orada döngəni dönəndən sonra bir dənə də velozolaq var, ondan sonra qırılma var. Və bəzi yerlərdə səkiyə çıxası oldum. Ümumiyyətlə Azadlıq prospektindən gəldiniz. Harada orada qırılmalar oldu və harada səkiyə çıxası oldu? Deməli, Azadlıq prospektində 28 mol bitən kimi yol dönür sağa. Sağ yolda işıqfora qədər var idi. Velozolaq işıqfordan sonra bitirdi. Müəyyən bir yerdən sonra artıq sola, deməli, sahil metros istiqamətində velozolaq təzdən peyda oldu və mən də ora dönəsi oldum. O yol isə apardı, deməli, Nizami küçəsi, keçmiş Tarqovu sayılan küçəyə. Oradan artıq əlimlə bəzi yerlərdə aparası oldum və gəldim bu MUM, Mərkəz Univermağın yanından çıxdım. Oradan artıq yenə velozolaqla qalxdım bura. Hardan maneəsiz dayanmadan hərəkət eləmək olar? Hansı zolaqdan, yəni hardan başlayaraq? Misal üçün, buradan getsəz, İçəri Şəhər metro stansiyasının yanından, Bakı Şəhər İcra Hakimiyyətinin yanından. Buradan başlasaz, deməli, aşağı düşsəz Azərbaycan prospekti, oradan 28-ə qədər, 28-in müəyyən yerinə qədər velosiped zolağı qırılmadan var. Gedə bilərsiniz. Əslində, velosiped zolaqlarının çəkilməsi, velosiped və skuterlər üçün yolların salınması şəhəri məhz insan yönümlü etmək məqsədi ilə atılan ən gözəl addımlardandır. Lakin görünür, prosesin təkmilləşməyə ehtiyacı var. Ümid edək ki, problemin ölçüsündən asılı olmayaraq, bu tip məsələlər də çox qısa zamanda öz həllini tapar. Rəqsanə Qasımzadə, Qadir Əliyev, İTV Xəbər. Sabahdan şagirdlərin elektron yer dəyişməsi başlanılacaq. Proses isə səhər saat 11-də start veriləcək. Məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin məlumatına görə yer dəyişmə prosesi Elm və Təhsil Nazirliyinin müvafiq portalında şəxsi kabinet yaratmaqla həyata keçiriləcək. Valideynlər həmin portal vasitəsilə seçdikləri məktəbə övladları üçün sorğu yerləşdirə bilərlər. 11-ci siniflər üzrə şagirdlərin yer dəyişməsi prosesi tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanlarının az müddət qaldığını nəzərə alaraq 20 fevral tarixindən dayandırılır və tədris ilinin sonuna qədər aktiv edilməyəcək. Eyni zamanda bildiririk ki, tam ümumi orta təhsil səviyyəsi üzrə buraxılış imtahanlarına da az müddət qalmışdır və bu səbəbdən də 1 mart 2024-cü il tarixindən etibarən 9-cu siniflər üzrə də yer dəyişmə prosesi dayandırılacaq və tədris ilinin sonuna qədər aktiv edilməyəcək. İki ildir davam edən Rusiya-Ukrayna müharibəsi yenidən şiddətlənir. Avdiyevkanın Rusiyanın nəzarətinə keçməsi ilə yeni cəhbə açılıb. Rusiya qoşunları Koks kimya zavodunda da nəzarətə ələ keçirib. Ekspertlərin fikrincə, Ukraynaya lazımi hərbi yardım gəlməsə, vəziyyət daha da ağırlaşacaq. Rusiya qoşunları Avdiyevkadakı Koks kimya zavoduna nəzarəti tam ələ keçirib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunur ki, Ukrayna Silahlı Qüvvələrinin bölmələri nizamsız şəkildə geri çəkilməyə davam edib. Şəhərin bütün qərb kənarı tamamilə nəzarətimizdədir. Təmizləmə işləri aparılır. 1-ci Slavyan Briqadasının əsgərləri mərkəz qrupunun bölmələrindən sıx əlaqə quraraq hücum həyata keçiriblər. Kiyev, Avdiyevka və onun yaxınlığındakı kənddə 8 silahsız əsgərin Rusiya hərbiçiləri tərəfindən güllələnməsi ilə bağlı araşdırmalara başlayıb. Ukrayna prezidenti Volodimir Zelenski video müraciətində yalnız birlikdə, vahid qüvvə ilə bu müharibədə qalib gələ biləcəklərini deyib. Yalnız Ukrayna Putini dayandıra və onun etdiyi bütün pisliklərə görə cəzalandırılmasına şərait yarada bilər. Ancaq Ukraynanın bu uğra nail olması üçün öz torpağını, xalqını və ümumi həqiqətimizi, azad dünyada hər kəsi müdafiə etməsi üçün Ukrayna tək qalmamalıdır. Amerika Birləşmiş Ştatlarının Müharibə Araşdırmaları İnstitutunun son hesabatında qeyd olunur ki, Qərbin Ukraynaya hərbi yardımları gecikdirməsi Rusiyaya bir çox cəbhələrdə təzyiq göstərməyə
hücum əməliyyatları keçirməyə köməkdir. Bu isə yəqin ki, Rusiya qüvvələrini vəziyyətdən istifadə etməyə və məhdud hücum əməliyyatlarına başlamağa sövq edib. Ekspertlər hesab edir ki, lazımı hərbi yardım gəlməsə, vəziyyət daha da ağırlaşacaq. Bugün Ukraynada vəziyyət çox gərgindir. Biz beynəlxalq tərəfdaşlarımızdan, xüsusilə Amerika Birləşmiş Ştatlarından lazımi dəstəyi almırıq. Çünki Respublikaçılar Partiyası öz siyasi oyunları ilə Ukraynaya yardıma mane olurlar. Bu isə Ukrayna Müdafiə Qüvvələrində texnika və sursat çatışmazlığına səbəb olur. Bunu yaxşı bilən Rusiya qoşunları hücuma keçdi. Rusiya Ukrayna Müdafiə Qüvvələrinin zəiflədiyini və uğur qazana biləcəyini yaxşı anlayırdı. Digər tərəfdən Moskva yaranan vəziyyətdən istifadə etdi. Seçki qabağı Putinə hədiyyə hazırladığını və müəyyən uğur əldə etdiyini göstərməyə çalışır. Bu arada Rusiya qüvvələri Ukraynanın mülki infrastrukturuna zərbələr endirməkdə davam edir. Xerson daim atəş altındadır. Rusiyanın Kramatorsk şəhərində yaşayış evinin atəşə tutulması nəticəsində isə 3 nəfər ölüb, daha ikisi yaralanıb. Dağıntılar altında insanların qaldığı ehtimal edilir. Amerika Birləşmiş Ştatlarının Minnesota ştatında fərdi evdə atışma olub. Bildirilib ki, bir nəfər evdə olanları girov saxlayıb. Hadisə yerinə gələn təhlükəsizlik qüvvələrinin əməkdaşları güllələnib. İlkin ehtimala görə 3 nəfər ölüb, şübhəli şəxsin də özünü öldürdüyü ehtimal olunur. Amerika Birləşmiş Ştatlarının sabiq prezidenti Donald Trump və övladları daşınmaz əmlak sektorunda bir çox şəxs və qurumu aldatdıqları iddiası ilə cərmələnib. Eks-prezident işin siyasi motivlərlə açıldığını bildirib. Maraq doğuran məqamsa Trump'ın ayaqqabı və ətir satışına başlamasıdır. Təfərrüatlar sıradakı sujetdə. Bu dəfə Michiganda tərəfdarları qarşısına çıxan Respublikaçılar Partiyasından prezidentliyə ön namizəd Donald Trump çıxışını New York məhkəməsinin barəsində çıxardığı qərara həsr edib. Qərarı çıxaran hakimləri tənqid atəşinə tutan Ağ Evin sabiq rəhbəri bunun seçkiyə müdaxilə hiləsi olduğunu deyib. Bu insanlar ədalət axtarmırlar. Onları yalnız Joe Biden'in siyasi rəqibini necə dayandıracaqları maraqlandırır. Onlar bunu 7 il üçün edirlər. Amma biz 2 dəfə qalib gəldik. İndi 3-cü dəfə qalib gəlməyə hazırlaşırıq və 3-cü dəfə də qalib gələcəyik. Bundan əvvəl isə Trump Filadelfiyada etdiyi təqdimatla gündəm olub. Belə ki, eks-prezident burada keçirilən sərgidə öz markası olan idman ayaqqabısını satışa çıxardığını elan edib. Trumpun bu qərarı məhkəmənin onu mülki fırıldaqçılıqda təqsirli bilərək 355 milyon dollar cərimə etməsindən sonraya təsadüf edib. Bilirsiniz, mən bunu çoxdan etmək istəyirdim. Məndən işləyən gözəl insanlar var və onlar belə bir şey fikirləşdilər. Mən də 12-13 ildir ki, bu barədə düşünürdüm. Ümid edirəm ki, böyük uğur qazanacağıq. Qızıl rəngli ayaqqabının bir cütü 399 dollardır. Üzərində Birləşmiş Ştatlar bayrağı və T hərfi olan ayaqqabı cəmi 1000 cüt istehsal edilib. Bundan başqa keçmiş dövlət başçısı Trump brendi adı altında şüşəsi 99 dollara ətir də satışa çıxarıb. Texas rəhbərliyi miqrantların ölkəyə girişinin qarşısını almaq üçün Meksika ilə sərhədi gücləndirməklə bağlı səylərini 2 qat artırıb. Texasın Meksika ilə sərhəd şəhərlərində iqtisadi çöküş yaranıb, sərhəd təhlükəsizliyi imkanlarını genişləndirmək üçün Texas hakimiyyəti Meksika ilə sərhəddə hərbi düşərgə tikir. Amerika Birləşmiş Ştatlarının Texas ştatında Meksikadan sərhədi keçməyə çalışan miqrantlarla bağlı qalmaqal davam edir. Atılan qəti addımlar miqrant axınının səviyyəsini aşağı salsa da, Meksika ilə sərhəd şəhərlərdə iqtisadi çətinliklər yaşanıb. Qubernator çox irəli gedərək ictimai parkımızı, bizi çaya bağlayan, mədəniyyətimizə bağlayan, tariximizə bağlayan yaşıllıq sahəni zəbt edib. Mənim işim təbiətin və çayın pozitivliyini və gözəlliyini təbliğ etmək idi və bu qubernator hazırda parkı dağıdıb. Bura müharibə zonasına bənziyir. Torpaq mənimdir, həyat yoldaşımla mən bu yeri alıb pul xərcləmişik. Torpaq üçün vergi ödəyirik. Əgər burada dəhşətli hadisə olarsa, ümid edirik ki, dövlət məsuliyyəti öz üzərinə götürəcək. Baş verənlər bu ilki məhsulumuza təsir edib. Bura yığılan ağır texnikalar, yük maşınları tozlanma prosesinə ciddi şəkildə təsir göstərib.
Digər tərəfdən Texas ştatı qubernatorunun təhlükəsizlik məqsədi ilə sərhəddə hərbi düşərgə salmaq qərarı vəziyyəti daha da mürəkkəbləşdirib. Sərhəd təhlükəsizliyi imkanlarımızı genişləndirmək üçün Texas Milli Qvardiyasına bu sahədə əməliyyatları aparmağa və təkmilləşdirməyə imkan verən yeni Texas Hərbi Departamentinin baza düşərgəsini tikirik. Düşərgənin tikintisinin ilk mərhələsi artıq başlayıb. Burada 2300-ə qədər əskər yerləşəcək. Digər məqsədimiz tikanlı məftillərin effektivliyini artırmaq üçün onu sərhəd boyunca daha çox əraziyə genişləndirməkdir. Biden bu maneələri qurmur. Yeri gəlmişkən, miqrant hüquqlarını müdafiəçiləri Texas'a qanunsuz daxil olmaqda şübhəli bilinən hər kəsi həbs etmək və deportasiya etmək səlahiyyəti verən qanun layihəsini bloklamağa çalışırlar. Onlar ümid edirlər ki, 3 həftə ərzində qanun layihəsinin qüvvəyə minməsinin qarşısını ala biləcəklər. Birləşmiş Ştatların Federal Məhkəməsi də mart ayından başlayaraq qüvvəyə minəcək Texas qanunu ilə bağlı narahatlığını dilə gətirib. Qeyd olunub ki, hər bir ştat fərdi şəkildə miqrasiya qanunları tətbiq edərsə, bu pis nəticələnəcək. Onların arzusu daha yaxşı, daha firavan həyat yaşamaq idi. Ancaq bəzən xəyalını qurduğun həyat əksinə kabusa çevrilir. Hər il onlarla miqrantın Avropada ilk və son ünvanı eyni olur. Kimsəsizlər qəbirstanlığı kimi. Əməkdaşımız Maria Eyvazova hazırladığı sujetdə daha ətraflı məlumatı çatdıracaq sizə. Avropa arzusu ilə yola düşən qanunsuz miqrantlar hədəfinə çatmaq üçün əlindən gələni edir. Bu yolda onlar Drina çayından keçməkdən belə qorxmurlar. Həyatlarını təhlükəyə atan onlarla insanın son ünvanı bəzən Qərbi Avropa yox, kimsəsizlər qəbirstanlığı olur. Bosniya və Hersegovina ilə Serbiya arasında yerləşən Drina çayı qeyri-qanuni miqrantların Qərbi Avropaya keçid məntəqələrindən biridir. Çayı keçmək istəyərkən boğulan miqrantların adları və hansı ölkədən gəldikləri bəlli olmadığından burada dəfn olunurlar. Nihat Suliç 7 ildir ki, qanunsuz miqrantlara könüllü olaraq yardım aksiyaları təşkil edir. İlk dəfə qeyri-qanuni miqrantlarla avtovağzalda qarşılaşdığını deyir. Onları yemək almaq istədim. Hər gün işimi bitirdikdən sonra avtovağzalın qarşısından keçir, onlara çörək, su və meyvə alırdım. Həmçinin Sarayeva şəhərinə üst tutanlar üçün məlumat verirdim. 2 il öncə yaxını barədə məlumat axtaran Əfqanistanlı onunla əlaqə saxlayıb. Bu hadisə sayəsində Suliç Drina çayının kədərli sirrini öyrənib. Mənə qohumu haqqında foto və məlumat göndərdi. Xeyrxah insanlar, kütləvi informasiya vasitələri və qeyri-hökumət təşkilatlarının sayəsində cəsədi tapa bildik və Əfqanistana göndərdik. Öyrəndim ki, bu yeganə belə hadisə deyil. Drinadan keçmək istəyərkən onlarla insan boğulub. İşıqlı həyat arzusu ilə çıxdığı yolda ünvanına çatmadan Drinanın qaranlıq sularına qərq olanların dəqiq sayıda bilinmir. Vidak Simic 40 ildən çoxdur ki, həkim kimi fəaliyyət göstərir. O, qeyri-qanuni miqrantların tapılan cəsədlərindən DNT nümunələrini götürərək şəxsiyyətlərini müəyyənləşdirməyə çalışır. Deyir, işlədiyi şöbəyə ilk naməlum cəsəd 2015-ci ildə gətirilib. Əvvəl ildə bir və ya iki cəsəd olurdusa, 2019-cu ildən sonra onların sayı kəskin şəkildə artdı. 8-10 nəfərin cəsədi tapılırdı. Əksəriyyəti Drina çayının yatağından aşkar edilib. İnanıram ki, hər bir cəsəd evinə qaytarılmalıdır. Ekspertizasını apardığım hər bir cəsədin sümük nümunələrini saxlamışam. Sayı 40-a yaxındır. Onların bəziləri DNT analizi sayəsində ölkələrinə geri göndərilib. Suliç, Simic və onlar kimi digər fəallar üçün miqrantlar sadəcə statistik rəqəm deyil. Bəzi məzardaşlarının üzərində isə biz sizi və arzularınızı heç vaxt unutmayacaq yazısı həkk olunub.
Çexiyada fermerlər etiraz aksiyasına başlayıblar. Praqanın mərkəzində 500-ə yaxın traktor, yük maşını və digər texnika toplaşıb. Fermerlər Kənd Təsərrüfatı Nazirinə müraciət etmək niyyətindədirlər. Müraciətin mətnində etirazçıların subsidiyaların verilməsi, Avropa İttifaqının ekoloji qadağalarının yumşaldılması və ümumi kənd təsərrüfatı siyasətində dəyişikliyi edilməsi qeyd olunub. Səlahiyyətlilər fermerlərlə dialoqa açıq olduqlarını bildiriblər. Fransada turistlər Eyfel qülləsinə buraxılmır. Səbəb ölkənin simvollarından biri olan qüllənin işçilərinin tətil keçirməsidir. Onlar şəhər rəhbərliyini ən çox tanınan abidənin saxlanması üçün çox az pul ayırmaqda ittiham edir və maaşlarının artmasını tələb ediblər. Bildirirlər ki, Olimpiya oyunları ərəfəsində işçi sayı xeyli artsa da, maliyyələşmə əvvəlki səviyyədə qalıb. Çin güclü qum fırtınası ilə üzləşib, nəqliyyat vasitələrinin hərəkətində problemlər yaranıb. Xilas edicilər sakinlərə yardım göstərir. 32 min insan təxliyə olunub. İlkin məlumata əsasən xəsarət alan yoxdur. Qum fırtınası ilə yanaşı, ölkənin şimalında qar yağıb, əlverişsiz hava şəraiti ilə əlaqədar yüzlərlə aviareys təxirə salınıb, magistral yollarda nəqliyyatın hərəkəti dayandırılıb. Sürücülər üçün sığınacaqlar açılıb. Yaponiyanın Kavadzu kəndində sakura ağacı çiçək açıb, yazın gəlişi təsəvvürünü yaradacaq görüntüləri şərhsiz təqdim edirik. Sizə çatdıracağımız xəbərlər bunlardır, hörmətli tamaşaçılar. Bizi izlədiyiniz üçün təşəkkür edirik.